Miray, ne yenir Miray? Yani soru soru atasına. Mehdi futbol olup yani futbolla meşgul olup 5 yaşından Halazı'da 30 yaşı var. 30 yaşına kadar futbolla meşgul olup Mehdi. Mehdi profesyonel seviyede futbol oynuyor. Ondan sonra yani fizikiye yetersizlikler bak bundan futbol oynamaktan daha çok mesleğe yön yönelik ve mesle olmak karar verip Real Madrid futbol kulübünde terlim alıp Real Madrid'in Azerbaycan'daki kulübünün mesleği 4 yaşından 16 yaşına kadar uşaqlara müəllimliyə edirdi. Səhv edən üçün Lökbatanın qızlardan ibarət futbol klubunun baş məşqçisi idi. Həm də hakimliyə edirdi. Yəni səhv edəmsə C sertifikası var idi hakimlikdə. Yəni həm də futbol hakimliyə edirdi. Deyirəm ki, zorla qol çəkdilər. Daxtər burada daha yuxarıdadır, qorxma girən. Deyirəm mənə təzyiq edirlər qol çəksən. Covid dözürsən. Zorla edirlər səni. İnsan o zaman məsuliyyətə səbəb ola bilərdi ki, o həqiqətən bilir ki, onun özündə virus var və bu virus olduğuna görə o istər-istəməz cəmiyyətdən təcrid olunmalıdır ki, yayılma ehtimalı aradan qalxsın. Amma bu olmadığı halda hələ yəni mənə qeyd edildi ki, həkim tərəfindən qeyd edildi ki, bunda passiv virusun nəticələrinin passiv çıxmasını nəzərə alsa, ümumiyyətlə bunun cinayət məsuliyyəti yoxdur. Cinayət məsuliyyəti yoxdursa, şəxsin barəsində həbs qəti imkan tədbirinin seçilməsi absurddur. Yəni mümkün olan bir şey deyil. Bu insan hüquq və azadlıqlarına ciddi müdaxilədir və məhkəmələr də çox əfsuslar olsun ki, məhkəmədə biz mən apellyasiya məhkəməsinə iştirak elədim. Onun xəstə olmasına dair biz dəfələrcə məhkəmədən sübut istəsək də, məhkəmə onu təqdim edə bilmədi. Sadəcə yəni bir neçə dəqiqəlik proses oldu. Həbs qəti imkan tədbirini dəyişmədən qüvvədə saxladı. Son orduya dəstək yürüşündə mən onun həbs olunduğunu eşitdim. Düzü gözləmirdim. Çünki yenidir Mehdi tamamilə siyasətdən uzaq özünü karyerasına vermiş bir insandır. Mənim özümü də futbola məhəllədə Mehdi gətirib. Mehdinin sayəsində futbola getmişəm. Öz əvvəl oynadığı klubda məni yönləndirmişdi. Və orada da məni yoxlanışdan keçəndən sonra götürmüşdülər. Məhəllədə bir 10 nəfər, 15 nəfər belə yığırdı bizi uşaqlardan ibarət hamını aparırdı futbola. Yəni sadəcə ancaq futbol işi üzə gəlir, futbola bağlı adam bir insan idi. Mehdinin atamın həbsini bilmirdi, demirdik. Yəni atamın qarşı irəli sürən ittihamlar da ağır ittihamlardı. Orada ömürlük həbs də ola bilər yəni. Mehdi bu gün yığanda atamı soruşub, anam deyib ki, atamı da tutublar, amma elə belə şeydir. Yəni onu da buraxacaqlar, narahat olma falan. Mehdinin 4 yaşında bir qız övladı var, adı Miraydı. Miray deyilməyib ki, sənin atan hardadır, yəni atan tutulub falan. Bunu Miray izah eləmək olmaz. Sadəcə Miraya deyiblər ki, bəs atan yenə futbol üçün hansısa xarici ölkəyə gedib. Gələcək və Miray da tələb edir ki, atası ondan görüntülü danışsın. Yəni normalda yəni Mehdi harasa gedəndə yəni görüntülü yığar, danışar və yaxud da səsli yığar, danışar. Miray deyir ki, bəs mənə aldadırsınız, atam yoxdur, atam bəs başqa yerə getsə də həmişə zəng eləyərdi, məndən görüntülü danışardı, amma Mehdi heç görüntülü də zəng eləmir. Babanı axtarır, ucu evdən Miray artıq baba da yoxdur, onu da axtarmağa başlayıb, hamudan küsür, yemək yemir. Yəni, uşağın psixolojisinə çox pis təsir edib evdəki bu həbslər, ailədəki bu yoxluqlar deyək.